Ermənilərin Xocalı Hava Limanını Xankəndi Aeroportu adı altında beynəlxalq aləmə sırmaq istəməsinin arxasında bir neçə məkirli plan var. Millət vəkili Zahid Oruç LTV-yə müsahibəsində bildirib ki, Azərbaycan ermənilərin növbəti təxribatının qarşısını qətiyyətlə alacaq. Azərbaycan buna yönəlik çox kəskin addımlarını atacaqdır. Birinci növbədə xəbərdarlıq edibdir. İkinci, elektromaqnit dalğaları uçuşlarda çox önəmli rol oynayır. Yəni, təyyarələr yerdən idarə olunur. Üçüncü nöqtə ondan ibarətdir ki, biz istənilən bir formada öz hava məkanımızın pozulmasını ərazimizin işğalı sayaraq ən ciddi tədbirlər görmək hüququnu daşıyırıq. Dördüncüsü, hər hansı bir ölkə Ermənistana və Qarabağ ermənilərinə belə bir yolu verəcəklərsə, bir tanıtım əlaqələri quracaqlarsa, mütləq Azərbaycanın onlarla münasibətinə təsir göstərmiş olacaq. Ona görə elə hesab edirəm ki, bu məsələdə erməni tərəfi anlayır ki, problem daha ciddi səviyyədədir. Əminəm ki, o heç zaman işləməyəcək bir işdir.